bədəninizin və ağlınızın yalnız sizə aid olduğuna inanırsınız. Padova universitetindən Peter Kramer deyir ki, insanlar fərdi deyil, super orqanizmlərdir. Çoxlu sayda müxtəlif orqanizmlər daim bədəndə hakimiyyət uğrunda mübarizə aparır. Doktor Kramer həm müəllifi Paola Bressan ilə bu yaxınlarda Perspectives on Psychological Science elmi jurnalında psixoloqları və psixiatrları bu amilin insan davranışına mümkün təsirini nəzərə almağa çağıran məqalə dərc edib. Bu bəziləri üçün həyecan verici xəbər olacaq, lakin el adamları çox bilirlər ki, insan orqanizmi müxtəlif canlıların qarışığıdır. Bağırsaq mikrobları əhvalımızı dəyişən neyrotransmitterlər istehsal edə bilər. Bəzi tədqiqatçılar hətta mikrobların insanın iştahına təsir edə biləcəyini və onların üstünlük verdiyi qidaları istehlak etməyimizə səbəb ola biləcəyini irəli sürürlər. Bəzi parazitlərə yoluxma isə ölümlə nəticələnə bilər. Bir siçovul və ya siçanı bu mikroblara yoluxdurmaqla şuuru elə dəyişdirilir ki, hətta pişiklərdən belə qorxmur. Bu arada infeksiyanın insanlar üçün potensial təhlükəli nəticələrinə baxmayaraq, bir çox ölkələrdə hələ də parazitə yoluxmuş ətlər satılır. Biz bunu dayandırmalıyıq, deyə alim çağırış edir. Beyində inkişaf edən yad genlərdən məsul olan yad toxumanın olması onun strukturunu poza bilər. İnsanın dəyər anlayışı, davranışı, hətta värdiçləri belə tamamilə dəyişə bilər. Kramer deyir ki, özünüzü bir olduğunuz kimi hiss edə bilərsiniz, ancaq vücudunuzda yad hüceyrələr də var. Onların da sizin fikirlərinizə təsir etmə qabiliyyəti kifayət qədərdi. Dünyada hətta elə bir təcrübə var ki, anadan gələn geni uşaq ana ilə eyni hüceyrələri daşımır. Çox güman ki, bədənində olan virusların övladıdır. Yaxşı və ya pis, bədənimizdəki bu dırnaq arası imigrantlarla eyni vücudu paylaşır. Və məncə bu birgə yaşayışın faydaları zərərlərindən daha çoxdur, deyə alimlər məqalədə bildirir.